Yedirəm bizim icra başçımız bizə kömək eləmir, bizə yardım eləmir. Gedirik, boş qaytarırlar, qapı açmırlar, bizi ilə söhbət eləmirlər. Kanalımıza müraciət edən Ağsu rayon sakini Dadoş və Şəlalə xanım deyir ki, onun evi 2020-ci il noyabr ayında qısa qapanma olması səbəbindən evləri yandığını, yanğın söndürənlərin də gec gəldiyi üçün evin çox hissəsinin yanaraq külə döndüyünü deyir. O bildirir ki, məsələ ilə bağlı şəhər icra hakimiyyətindən köməklik istəsə də, icra hakimiyyətindən biz sizə kömək edə bilmərik deyildiyini deyir. Onu da qeyd edir ki, soyuq havada çöldə qala bilmədikləri üçün kirayə evlərdə qaldıqlarını və maddi vəziyyətlərinin olmadığı üçün evlərini tikə bilmədiklərini deyir. Vətəndaş ölkə başçısı İlham Əliyev və vitse-prezident Mehriban xanım Əliyevadan onlara bu məsələdə köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin özündən eşidir. Salam, mən Dadaşova Şəlalə Ağaxan qızıyam. Axur rayonunun Dədə Qorqud küçəsində yaşayıram. 2020-ci il noyabr ayının 22-sində evimiz qısa qapanma nəticəsində səhər-səhər saat 8-də radələrində yanıb. Biz xəbər vermişik pajarlıya, gəliblər, biraz gec gəldilər onlarda, gəldilər, söndürdülər evimizin. Tam deyirəm sizə ki, yanıb, yararsız vəziyyətə düşüb, evimizdə nə qədər ki əşyamız var idi, əyin paltarımıza qədər yanıb, heç nəyimiz qalmayıb. Mən müraciət elədim Ağsu rayon icra hakimiyyətinə. Oradan mənə dedilər ki, biz sizə kömək eləyə bilmərik. Çox təkiddən sonra mənə iki dənə göy bezi palatka verdilər ki, özün üstünə çəkin. Və bir dənə də çadır verdilər ki, orada yaşayın. Bu qışın fevral ayında orada yaşamaq mümkün deyil, biz kirayəyə çıxmışıq. Mən aidiyyatı qurumlardan, prezidentimizdən, İlham Əliyevdən, Mehriban Əliyeva xanımlardan xahiş edirəm ki, bizə yardım eləsinlər, kömək eləsinlər bizim evimizin tikilməyində. Bizə kömək eləsinlər. Mənim oğlum birinci, ikinci qrup əlildi. Yoldaşım Dadaşov Xanqulu onkoloji xəstəlikdən bir il yarımdır rəhmətə girib. Heç bir yerdən, dövlətdən nə sosial, nə pensiya, nə başqa bir yardım almıram. 190 manat da mənə verilməyib indiyə qədər. Gedirəm bizim icra başçımız bizə kömək eləmir, bizə yardım eləmir. Gedirik, boş qaytarırlar, qapı açmırlar, bizi ilə söhbət eləmirlər, bizi qəbul eləmirlər. Gedirik, dayanırıq, dayanırıq icra hakimiyyətinin qarşısında qayıdıb gəlirik. Mən sizdən artıq dərəcədə xahiş edirəm. 7 baş ailə evsiz, eşiksiz qalıb kirayəyə çıxmışıq. Göydən qar yağır, biz yer tapıb otura bilmirdik evimizdə. Bizim evimizin vəziyyəti, kərpic evdir, bax, baxın, kərpiclərə baxın, 50-ci ildə tikilən evdir, çiğ kərpicdən tikilən evdir. Aşağıya baxın, bax, burada deyirlər yaşayın, burada necə yaşayar insan? Baxın, görün nə vəziyyətdir. Bizə bu çadırı veriblər, bu qarda, qara baxın, bizə çadır veriblər ki, bu çadırda yaşayın, burada insan yaşayar. Baxın, oğlum cəza çəkmə müəssisəsindədir, 16 nömrəli Ramanıda. Nəvələrim var, 5 nəvəm var, 3 gəlinim var, 3 oğlum var. Mən burada necə yaşayam? Mən sizdən artıq dərəcədə xahiş edirəm, yoldaş prezident. Dövlət qurumları Ağsuda bizim işimizə baxmırlar. 100 dəfələrlə getmişəm. Savaşırlar, məni qoğluyurlar icranın qarşısına ki, yerin çıxın, gedin. Bizdə vəsait yoxdur, sizə baxa bilmərik, sizin evinizi tikə bilmərik, kömək eləyə bilmərik sizə. Mən sizdən xahiş edirəm, bu işə ciddi yanaşasınız.